Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Ermənistanın bugün məhv edilən hərbiçilərinin sırasında düşmən ölkədə qəhrəman kimi tanınan Zver ləqəbli polkovnik Karen Çarukyan da var. Publiki az xəbər verir ki, bu məlumat Ermənistan Müdafiə Nazirliyinin məhv edilən əskərləri ilə bağlı bugün yaydığı siyahıda da təsdiqlənib. Məhv edilənlərin siyahısında həmçinin Ermənistan Silahlı Qüvvələrinin mayoru, snayper Qrayr Xaçatryanın da adı var. Qeyd edək ki, Ermənistan bugün ölən hərbiçilərinin daha 17-nin adını açıqlayıb və beləliklə məhv edilən əskərlərinin sayının 542 olduğunu rəsmən təsdiqləyib. Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Düşmənin bütün cəbhə boyu fəaliyyətinin qarşısı alınıb. Publiki Az Müdafiə Nazirliyinə istinadən xəbər verir ki, humanitar ateşkəs rejiminə əməl etməyən Ermənistan Silahlı Qüvvələrinin bölmələri yenidən qruplaşma və yer dəyişimi apararaq cəbhənin bəzi istiqamətlərində kiçik qruplarla Azərbaycan ordusunun mövqelərinə baskın etməyə cəhd göstərib. Oktyabrın 12-sindən 13-ə keçən gecə cəbhənin Ağdərağdan və Füzuli-Hadrut istiqamətlərində ümumi vəziyyət gərgin olaraq qalıb. Azərbaycan ordusu tərəfindən həyata keçirilən fəaliyyətlər nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi 3 ədəd BM-21 Grad Yars, 1 ədəd Torimikim, Zırk, 1 ədəd ZSU-23-4 Şirkə özü yeriyən Zenit qurğusu, 2 ədəd PD-22, 3 ədəd 2.36 Gyasin topu, 1 ədəd KS-19 Zenit topu, 1 ədəd D-20 haubitsa topu, 3 ədəd PUA, bir neçə avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Əldə olunan məlumata əsasən, döyüş əməliyyatları zamanı Ermənistan Silahlı Qüvvələrinin 5-ci dağıtıcı alayının müdafiə sahəsində mövqə tutan şəxsi heyəti məhv edilib. Kanalımıza hoş gəlmişsiniz. Bizi izləyərək ən son xəbərlərdən xəbərdar olun. Başnazir Əli Əsədov xüsusi karantin rejimi ilə bağlı əlavə tədbirlər barədə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2020-ci il 12 sentyabr tarixli 336 nömrəli qərarında dəyişiklik edilməsi haqqında qərar imzalayıb. Publiki az xəbər verir ki, qərara əsasən xüsusi karantin rejimi dövründə operativ və xüsusi təyinatlı nəqliyyat vasitələrinin, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla Sabirabad şəhərinə, Sabirabad rayonunun Cavad Türkiyədə Qalağayıl və Kürkəndi kəndlərinə, Şəki şəhərinə və Kiş kəndinə giriş-çıxış dayandırılır. Qərar 2020-ci il 14 oktyabr saat 00:00-dan qüvvəyə minir. Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Elde olunan məlumata əsasən, gecə boyu döyüş əməliyyatları zamanı Ermənistan Silahlı Qüvvələrinin 5-ci dağıtıcı alayının müdafiə sahəsində mövqe tutan şəxsi heyəti məhv edilib. 1-ci matuatıcı alayın 1 bölüyə qədər canlı qüvvəsi pusquya salınıb, hərəkətdə olan avtomobil texnikası sıradan çıxarılıb. Bununla bağlı Müdafiə Nazirliyi məlumat yayıb. Əsgəran istiqamətində hərəkət edən 4-cü matuatıcı alayın avtomobil texnikası kolunu və Ermənistanın Sisyan yaşayış məntəqəsi istiqamətindən işğal olunmuş ərazilərimizə doğru hərəkət edən. Könüllülərdən ibarət bir qrup atəş zərbəsi ilə məhv edilib. Müqaviməti qırılan düşmən bölmələrində kütləvi fərarlik halları müşahidə olunur. Humanitar ateşkəs rejiminə əməl edən qoşunlarımız bütün cəbhə boyu əməliyyat üstünlüyünü saxlayır. Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Bugün Tərtər rayonunun Sarıcalı kəndində insanı sarsıdan faciə baş verib. Publiki Az Kult Aza istinadla xəbər verir ki, vətən uğrunda gedən, savaşda şəhid olan Tərtər rayon sakini Mehdi Elçin oğlu Məmmədovun nişanlısı intihar edib. Faktı Tərtər rayonunun icra başçısı Müstəqim Məmmədov saytımıza təsdiqləyib. O bildirib ki, bugün şəhidin dəfn mərasimindən qaydan zaman Mələk Sultanovanın intihar etdiyi məlum olub. Qeyd edək ki, Mələk Sultanova 11-ci sinifdə təhsil alırdı.
Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Powerlifting üzrə dəfələrlə Ermənistan çempionu, Ermənistan yığmasının üzvü Tatul Harutyunyan Qarabağdakı döyüşlərdə Füzuli istiqamətində məhv edilib. Qeyd edək ki, 1-ci Qarabağ müharibəsində döyüşən ermənilərin ən məşhur terrorçularından biri Körpə ləqəbli Mir Harutyunyan da məhv edilib. İlk Qarabağ savaşında ermənilərin əlahiddə Şuşa alayının tərkibində vuruşmağa başlamış Mir o zamanki Şamiyan ərazisində dinc azərbaycanlıları gülləbaran etmiş, Malıbəyli kəndində vəhşilik etmişdi. Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Azerbaycan ordusu Moskvada elde olunmuş humanitar ateşkəsə əməl edir. Ama bu o demek değil ki, düşmənin təxribatları cavabsız kalacak. Elbette ki, ordumuz cevab olarak onlara məxsus atış nöqtələrini, hərbi tinikaları ve diğer hərbi əhəmiyyətli obyektleri məhv edir. Bu sözleri redaktor Aza ehtiyatda olan Polkovnik. Şair Ramaldanov cəbhədə gedən döyüşlərin hazırki vəziyyətindən danışarkən deyib. O bildirib ki, Azərbaycan ordusu aparılan döyüşləri nəzərdə tutulmuş plan üzrə həyata keçirir. Biz öz üzərimizə düşən vəzifəni hər zaman olduğu kimi indi də yerinə yetiririk. Lakin işğalçı Ermənistan humanitar ateşkəsin tələblərinə əməl etmir, üstəlik cəbhə xəttindən uzaq. Mülki əhalinin sıx yaşadığı böyük şəhərlərimizi ateşə tutur, qadağan olunmuş silahlarla zərbələr endirir. Əlbəttə, bütün bunlar onu göstərir ki, sülh danışıqları hər zaman olduğu kimi indi də mənasızdır. Bu baxımdan istənilən halda düşmənin təxribatlarına, hücumlarına ən sərt şəkildə cavab veriləcək. Kanalımıza xoş gəlmişsiniz. Bizi izləyərək ən son xəbərlərdən xəbərdar olun. İsrail Ali Məhkəməsi Azərbaycana silah satışının qadağan olunmasına dair iddianı rədd edib. Bu barədə Tejerusalim Post məlumat yayıb. İsrail Ali Məhkəməsi buna səbəb kimi işə baxmaq üçün kifayət qədər sübut olmadığını əsas gətirib. Qeyd edək ki, bu iddianı erməni lobbisin edib.